Tarixde iz qoyan elə şəxsiyyətlər olub ki, onlar doğma xalqına sədaqətlə xidmət yolundakı düşüncə və qayələrini həyata keçirmək üçün əllərindən gələni əsirgəməyiblər. Azərbaycanın 20-ci əsr tarixində yetirdiyi belə dahi şəxsiyyətlərdən biri Ulu Öndər Heydər Əliyev idi. Vətənə xidmət amalı onun daşıdığı mənəvi dəyərlərin tarixə, mədəniyyətə, doğma el obasına bağlılığın nümunəsi idi. Zaman lideri yetişdirdiyi kimi Ulu Öndər Heydər Əliyev də xalqın gələcəyinə yönəlik tale yüklü qərarlara məhz öz müdrikliyi və uzaq görənliyi ilə nail olan bir lider oldu. O nəinki Azərbaycanın, həm də bütün Türk dünyasının 20-ci əsr tarixində yetirdiyi böyük şəxsiyyətlərdən idi. Belə şəxsiyyətlər tarixin ən çətin və keşməkeşli dövrlərində milli ruhun enerjisindən, xalqın tarixi-siyasi tələbatından və genetik potensialından doğulur. Heydər Əliyev də öz parlaq zəkası, siyasi uzaqgörənliyi və istedadı sayəsində yeni Azərbaycanı, onun bugünkü gerçəkliyini müəyyən etdi. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Zirvə sözü Azərbaycan dilində yüksəkliyi bildirir. Bu söz işlənərkən gözlərimiz önündə sərt qayalar, başı qarlı uca dağlar canlanır. Uca dağ zirvələri uzaqdan daha aydın göründüyü kimi Heydər Əliyev zirvəsi də zaman keçdikcə daha dərindən anlaşılır. Öz işini, əməlini xalqa xidmətdə görənlər xalq tərəfindən ucalıq simvolu kimi qəbul edilir. Heydər Əliyev öz vətəni, milləti qarşısında borcunu ləyaqətlə ödəyən, 20-ci əsrin ikinci yarısında Azərbaycanın milli dövlətçiliyinin inkişafı yolunda yorulmadan çalışan bir insan idi. Məhz onun gərgin əməyi və uzaqgörənliyi sayəsində 20-ci əsr tarixində dünya dövlətləri sırasında Azərbaycanın iqtisadi və siyasi qüdrəti daha da artdı. Dövlətçilik tariximizi tanıdan, əbədiləşdirən şəxsiyyətlər, onların əməlləri və haqqında yazılan qiymətli əsərlər hər zaman bizi qürurlandırır. Təbiidir ki, tarixə qovuşma prosesi müəyyən zaman daxilində baş verir və bu zamanla maksimum səmərəli yararlanma, onu xalqın, millətin inkişafına, gələcəyinə, dövlətin möhkəmləndirilməsinə yönəltmək missiyası şəxsiyyətlərin fəaliyyəti adı ilə bağlı olur. Tarix şəxsiyyəti meydana çıxardığı kimi, şəxsiyyətlər də tarixi yaradır. Müdriklər demişlər ki, şəxsiyyəti mühit və hadisələr yetirir. Ancaq hadisələri də şəxsiyyətlər idarə edir. Və hadisələr özü də onların izini daşıyır. Ulu Öndər Heydər Əliyev də Azərbaycanın ən çətin anlarında xalqın imdadına yetişən, tarixin gedişinə təsir edən lider oldu. İkinci əsrin 20-30-cu illərində ermənilərin və qeyri-millətlərin nümayəndələrinin yuva salmış olduğu və xalqımıza qarşı qanlı represiyalar hazırlayıb həyata keçirmiş Dövlət Təhlükəsizliyi Komitəsinin Azərbaycanlaşdırılması və xalqımızın düşmənlərindən təmizlənməsi kimi son dərəcə çətin və şərəfli işə ilk dəfə hələ Sovet rejiminin ən güclü vaxtında məhz Heydər Əliyev nail oldu.
Bu baxımdan Heydər Əliyev qeyrətli və milli əhval-ruhiyyəli vətən oğullarını Dövlət Təhlükəsizlik Komitəsinə işə cəlb etməklə əslində xalqımızın vətənpərvər övladlarına qarşı yönəlmiş təqiblərin qarşısını alırdı. Ümummilli lider milli dövlətçiliyi və azərbaycançılıq ideyalarını hər şeydən üstün tuturdu. O, ictimai fikri hər zaman dövrün keyfiyyətcə yeni və pozitiv dəyişikliklərinə hazırlamaq, yaranmış tarixi şəraitə uyğun strateji qərarlar qəbul etməklə yanaşı, öz fəaliyyətində daim milli maraq və mənafələri önə çəkərək, uzaq hədəflərə hesablanmış inkişaf strategiyasını işləyib hazırladı. Ulu Öndər Heydər Əliyev unikal keyfiyyətlərə sahib olan bir siyasətçi kimi bir-biri ilə ziddiyyət təşkil edən iki müxtəlif ictimai-siyasi quruluşda ölkəyə inamla rəhbərlik edərək hər iki mərhələdə Azərbaycan dövlətinin möhkəmlənməsinə, tərəqqisinə çalışdı və xalqın mənafeyini hər zaman üstün tutdu. İdarəçilik fəlsəfəsi özünə məxsus cəhətlərlə zəngin olan ümummilli lider Azərbaycana rəhbərliyinin birinci mərhələsində ölkəni sürətli inkişaf yoluna çıxarmaqla yanaşı, milli müstəqilliyə etibarlı zəmin formalaşdırmağa nail oldu. Ümummilli lider Heydər Əliyevin rəhbərliyi dövründə Azərbaycan bütün sahələr üzrə inkişafının yeni mərhələsinə qədəm qoydu və sözün əsl mənasında öz intibah dövrünü yaşadı. İqtisadi asıllığın aradan qaldırılmasının, siyasi müstəqilliyin təməlində duran əsas amillərdən biri olduğunu aydın görən Ulu Öndər, hələ Sovet dönəmində Respublikanın istehsal potensialının mühüm hissəsinin ittifak şəbəkəsindən ayrılaraq əsaslı şəkildə müstəqilləşdirilməsi, sənaye potensialının gücləndirilməsi istiqamətində möhtəşəm nailiyyətlərə imza atdı. Ulu Öndərin uzaqgörənliyi sayəsində Azərbaycan iqtisadiyyatının qurulması, Respublikada hərbi kadrlar yetişdirən hərbi liseyin yaradılması, məhz müstəqil Azərbaycanın bugünkü inkişafı üçün də nəzərdə tutulmuş addımlar idi. Həmin illərdə Heydər Əliyevin qətiyyəti, iradəsi və təşəbbüskarlığı sayəsində keçmiş Sovetlər İttifaqının bir çox qabaqcıl texnologiyalara əsaslanan sənaye istehsal müəssisələri Azərbaycanda inşa olundu. Azərbaycanın həm də gələcək müstəqilliyinin iqtisadi əsasları formalaşdırıldı. Həmçinin neft sənayesinin Azərbaycanın iqtisadi inkişafındakı müstəsna rolunu düzgün qiymətləndirən Ulu Öndər, 70-ci illərdə bu sahənin dinamik inkişafına, neft-kimya sənayesinin tamamilə modernləşdirilməsinə nail oldu. Beləliklə, hələ Sovet dönəmində ümummilli lider Heydər Əliyevin Respublikamıza rəhbərlik etdiyi illərdə davamlı olaraq həyata keçirilən və cəmiyyət həyatının ən müxtəlif sahələrini əhatə edən geniş miqyaslı islahatlar ölkəmizin potensial imkanlarını hər tərəflə artırdı. Bütün bu illər ərzində möhtəşəm nailiyyətlərin qazanılmasına səbəb olmuş uğurlu daxili və xarici siyasət Heydər Əliyev zəkasının yaratdığı milli azərbaycançılıq konsepsiyasının tərkib hissəsi idi. Azərbaycançılıq dünya görüşü Ulu Öndərin siyasi fəaliyyətinin bütün sahələrində geniş kontekstdə öz ifadəsini tapdı. Azərbaycana rəhbərlik etdiyi dövrdə Heydər Əliyev tərəfindən siyasi ideoloji müstəvidə görülən işlər milli inkişaf və həmrəyliyimizin təminatçısı qismində çıxış etdi. Milli ideoloji siyasətin tərkib hissəsi kimi 1978-ci ildə Ulu Öndərin təşəbbüsü və gərgin səyləri sayəsində Azərbaycan SSR-in konstitusiyasına Azərbaycan dili Azərbaycan SSR-in rəsmi dövlət dilidir maddəsi daxil edildi. Bu, milli ideologiyamızın funksional vahidi olan milli dilimizin mühafizəsi və təbliği baxımından mühüm tarixi əhəmiyyətə malik addım oldu. Bütövlükdə 1969-cu ildən başlayan böyük inkişaf və rifah yolu Azərbaycanın gələcək tərəqqisinin əsasını qoydu. Azərbaycançılıq məfkurəsinin parlaq daşıyıcısı olan Ulu Öndər öz müdrik siyasəti, dönməz əqidəsi və tarixi uzaqgörənliyi sayəsində milli dövlətçilik ideyasının
gerçekleştirilmesine, müasir Azerbaycan devletinin kurulmasına ve halkımızın müstəqilliyi arzusunun reallaşmasına nail oldu. Ulu Öndərin dövlətçilik konsepsiyasında ən mühüm müddialardan birini ordu quruculuğu tuturdu. Onun başlıca məqsədi Azərbaycanı hərbi və iqtisadi cəhətdən qüdrətli bir respublikaya çevirmək idi. Heydər Əliyev keçmiş ittifaq dövründən başlayaraq böyük uzaqgörənli ilə milli zabit kadrlarının yetişdirilməsinə xüsusi əhəmiyyət verdi. Sovet rejiminin hökmran olduğu bir vaxtda milli zabit kadrların hazırlanmasına yönəldilmiş təşəbbüs böyük cəsarət tələb edirdi. Bu ideya yalnız xalqın gələcəyini düşünən, həyatını vətəninin çiçəklənməsinə həsr edən dahi şəxsiyyətə mənsub ola bilərdi. Ulu Öndərin idarəçiliyi qabiliyyəti, strateji təfəkkürü və uzaqgörənliyi sayəsində Azərbaycanın gələcək siyasi müstəqilliyinin bünövrəsi yaradıldı. 1971-ci ildə Bakıda Cəmşid Naxçıvanski adına ixtisaslaşdırılmış hərbi məktəbin təsis edilməsi Azərbaycanın gələcək zabitləri üçün ilk məktəb olmaqla yanaşı Heydər Əliyevin məqsəd yönlü, dərindən düşünülmüş və gələcəyə istiqamətlənmiş müdrik siyasətinin, dahiyanə uzaqgörənliyinin parlaq nümunəsi idi. Müstəqilliyi əldə etdikdən sonra milli ordu quruculuğunda Ermənistan tərəfindən işğala məruz qalmış torpaqlarımızın azad edilməsi üçün yüksək təhsilli hərbi qulluqçulara böyük tələbat yarananda Heydər Əliyevin bu hərbi məktəbi yaratmaqda çox böyük uzaqgörənliyinin şahidi oldu. O, müstəqil Azərbaycan dövlətçiliyinin siyasi, ideoloji, iqtisadi əsaslarını yaratdı. Xalqı müstəqil, güclü dövlətə sahib olmaq arzusuna qovuşdurdu. Ulu Öndər Heydər Əliyevin müəllifi olduğu Azərbaycançılıq ideologiyası bütün dünya Azərbaycanlılarını əhatə edərək onların birləşdirici amilinə çevrildi. Heydər Əliyev tərəfindən əsası qoyulan Azərbaycançılıq ideologiyası tarix və mədəniyyətimizin, adət-ənənə və ana dilimizin ümumilikdə milli dəyərlərimizin qorunub saxlanılması və inkişaf etdirilməsini nəzərdə tutan dövlətçilik konsepsiyasıdır. Ümumilli lider 1993-cü ildə xalqın təkidli tələbi əsasında hakimiyyətə qayıdışı ilə öz xilaskarlıq missiyasını yerinə yetirdi. Azərbaycanı müstəqilliyinin ilk illərinin xaosundan, anarxiyasından, özbaşınalıqlarından, iqtisadi böhranından xilas etdi. Müstəqilliyimizin, suverenliyimizin qarantı olan ordu quruculuğu sayəsində mühüm addımlar ataraq onun maddi-texniki bazasını möhkəmləndirdi. Hazırda tarixə qovuşan Qarabağ münaqişəsinin həlli üçün möhkəm hüquqi bazanın təməlini qoydu. Dünya, Azərbaycan həqiqətlərini, Qarabağ münaqişəsinin əsl mahiyyətini daha dərindən öyrənməyə başladı. Ermənilərin, Erməni diasporunun Azərbaycanın ətrafında yaratdıqları informasiya blokadası yarıldı və dünyaya bir daha çatdırıldı ki, Ermənistan işğalçı dövlətdir. ...1993-2003-cü illəri əhatə edən dövrdə görülən işlərin miqyası o qədər geniş, müstəqil Azərbaycanın gələcəyi ilə bağlı hədəflər o qədər böyük idi ki, 2003-cü ildən sonrakı mərhələdə hakimiyyətin etibarlı əllərdə olması son dərəcə vacib idi. Prezident İlham Əliyev tərəfindən həyata keçirilən işlər məhz Ulu Öndər Heydər Əliyevin düşünülmüş və gələcəyə hesablanmış siyasəti nəticəsində yaradılan möhkəm təməldir. Ulu Öndər Heydər Əliyevin ən böyük arzusu düşmən işğalı altında olan torpaqlarımızın, doğma Qarabağımızın işğaldan azad olunması idi.
Bu arzu Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində müzəffər Azərbaycan ordusu tərəfindən reallaşdırıldı. Prezident İlham Əliyevin 2021-ci il 7 iyul tarixli fərmanı ilə iqtisadi rayonların yeni bölgüsü aparıldı. Fərmanda qeyd edilirdi ki, hazırda işğaldan azad edilmiş ərazilərin bərpası, gələcək inkişafının təmin olunması, zəruri infrastrukturun yaradılması və əhalinin doğma torpaqlarına qayıdışı istiqamətində geniş miqyaslı tədbirlər həyata keçirilir. Qeyd olunan ərazilərin zəngin iqtisadi potensialından, təbii sərvətlərindən istifadə etməklə onların bərabər inkişafının təmini üçün nəzərdə tutulan bütün işlərin vahid proqram əsasında aparılmasının məqsədə müvafiqliyi əraziləri işğaldan azad edilmiş rayonların iqtisadi rayonlar üzrə bölgüsünə yenidən baxılmasını şərtləndirdi. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik, inanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zənginan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilməliyik, təsəvvür edə bilməliyik. Azərbaycanda Heydər Əliyev siyasi kursunun Prezidentimiz Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin nəticəsidir ki, ölkəmiz iqtisadi və sosial rifah yolunda qətiyyətli addımlarla irəliləyən xalq, dövlət, ordu birliyinin təşəkkül tapdığı bir ölkəyə çevrilib. Ulu Öndər Heydər Əliyevin memarı olduğu Azərbaycan Respublikası Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə öz torpaqlarını işğaldan azad edərək, şanlı tariximizin ən parlaq və şərəfli səhifəsini yazır. Xalqımız Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında gələcəyə böyük ümidlə, ruh yüksəkliyi ilə baxır. İşğaldan azad olunmuş ərazilərimizdə nəhəng infrastruktur layihələri, quruculuq işləri həyata keçirilir. 44 günlük müharibə və əldə olunan qələbə nəticəsində yaradılmış yeni reallıq, Qarabağın bərpası və inkişafını nəzərdə tutan böyük qayıdış strategiyasının aktuallığını təmin edir.